uzaqlığı təhmənə vermə, əlləri ümiddən üzülənə ver. Gecələr göz yaşın yanaqlarına, gündüzlər içinə süzülənə ver. Heç vaxtı sevinclə qarşılamadın tək mənim qapıma gələn sevinci. Ataram bir yolluq kədəri qəmi, qəlbimə girmədən qopan sevinci. Doğulan günündən şair ürəyim, doğma ürəyim deyilim də Allah. Bir qəlbi, bir könlü, bir ürəy yox. İlhama xanım deyilə bütün ürəkləri sevindir Allah. Gələnmirdim bu kəndə. Keçən toydan xanlıqların çörəyinin duzu qalıb yadımda. Tütək səsi, boz sürlər, göy çəmən, o günlərdən budur qalıb yadımda. Vurulmuşdum qıy səsinə tərlanın, qalla əsiriydim göy yamacın, göy yalın, ağya ağla başı. Beçab alın şan yağının, belə qovurmasın dadı qalıb yadımda. Allah xanlıqlar kəndini bütün subaylarına belə gözəl günlərdə nəsib eləsin. Amin. Ay belə dinlə çağırgahı, eşit qatarı, könül sərvətini, dövlətini. Buyursunlar. Bu gece